Azərbaycan şəxsiyyətinə salam. Bugün Ulu Öndər Heydər Əliyevin anım günüdür. Və etiraf eləmək lazımdır ki, Ulu Öndər Azərbaycanın həyatında olan bütün istiqamətlərlə bağlı hər məqamı diqqət mərkəzində saxlayırdı. O cümlədən təbii ki, mətbuatında. Məhz mətbuatın inkişafı ilə bağlı olan məqamlara görə Ulu Öndərə borcluyuq. Bütün bu məsələlərlə əlaqədar Mətbuat Şurasının sədri Əflatun Amaşov bugün real intervyuda qonaqdır və Əflatun müəllimlə məhz təbii ki, mətbuatdan danışa bilərik. Əflatun müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Təşəkkür edirəm, hər vaxtınız xeyir. Əflatun müəllim, həqiqətən də məhz 90-cı illərin əvvəllərini götürəndə və Ulu Öndərin hakimiyyəti dövrü, üstəgəl Ulu Öndərin məhz jurnalistlərlə bir görüşü var idi. O görüşdən sonra da sanki hər şey dəyişməyə başladı. Hətta məndə belə təəssürat yarandı ki, ümumiyyətlə, Ulu Öndər müxalifət jurnalistikası... 2001-ci ildə görüşdə sizə müxtəlif jurnalistikaların istiqamətində, siyasi baxışlarına fikir vermədən sanki hamısına eyni gözləm tamam elədir. Təşəkkür edirəm mən sizə. Doğrudan da bugün tarixi bir gündür. Ulu Öndəri anım günüdür. Və siz burada vurguladınız, biz yalnız mətbuatdan danışmalıyıq əlbəttə, amma bütün sahələrdə, kənd sərbatıyla bağlı, hərbi sahə ilə bağlı, sənaye ilə bağlı, mədəniyyətlə bağlı, təhsillə bağlı, bütün sahələrdə Ulu Öndər sanki o sahənin ən çox bilicisi kimi diqqətə cəlb edirdi. Eyni zamanda mətbuatla da bağlı. Mən bir tarixi ekskurs etmək istəyirəm, kiçik bir ekskurs. Ulu Öndər Azərbaycana birinci dəfə rəhbərlik etməyə başlayandı 69-cu ildə. O vaxta qədər o Dövlət Təhlükəsizlik Komitəsində işləyərkən, demək olar ki, bu komitə nisbətən cəmiyyətə qapalı idi və onun fəaliyyəti çox da özəyə çıxmırdı. Və o 69-cu ildə hakimiyyətə gələrkən, Azərbaycan doğrudan da Sovet Respublikaları arasında axırıncı yerlərdən birini tuturdu. Eyni zamanda mediada da belə idi, mətbuatda da belə idi. Artıq 70-ci illərdə İSSR-də Pribaltikanı mən çıxıram, nisbətən onlar müstəqillikdən, ancaq yenə senzura var idi. Və Belarusiyada, Ukraniyada, Gürcistanda mətbuata nisbətən münasibət dəyişmişdi. Nisbətən onlara fikir genişliyi, azadlığı demirəm genişliyi verilmişdi. Və Azərbaycan isə Orta Asiya mətbuatı kimi nəzərdə tutulurdu. Plan belə idi. Ancaq Ulu Öndər hakimiyyətə gəldikdən sonra 69-cu ildə 3 ilin ərzində Bakıda, Gəncədə, Sumqayıtda çox güclü, müasir dövrün tələblərinə cavab verə bilən nəşriyyatlar yarandı, poliqrafiya inkişaf etdi və qəzetlərin tirajları demək olar ki, birdən-birə 10 dəfələrlə çoxaldı. Və o dövrdə ən iri müəssisələrdə, təhsil ocaqlarında qəzetlər çıxmağa başladı. Və bir nüansa toxunmaq istəyirəm mən sizə, bu çox maraqlıdır. Ulu Öndər 1981-ci ildə literaturun qazetə intervyu vermişdi, qoy Ədalət Zəfər çalsın. Orada bir xatırlama edir ki, bu da onun media münasibəti ilə bağlıdır. Deyir, o zamanlar Sovet dönəmində doğrudan da korrupsiya qarşı, rüşvət xorluğa qarşı mübarizə getsə də zəif gedirdi və cəmiyyət bu mübarizə ilə bağlı məlumatlanmırdı. Doğrudan da mübarizə zəif gedirdi. Azərbaycanda belə bir sahədə mübarizə getdi və bu mübarizədə Heydər Əliyev mətbuatı arxain oldu. Və həmin keçirdiyi tədbirlərə ilk dəfə olaraq mətbuat vasitələrində dəvət etməyə başladı. O zamanlar siz bilirsiniz, Bakraboçi qazeti Yerevanda qiymət neçə? 25 manata satılırdı. Tiflisdə 25 manata satılırdı. Ancaq o qazetin əsr qiymət 2 qəpik idi. Siz görün, neçə dəfə çox satılır. Bu da səbəb ondan ibarət idi ki, həmin ölkələrdə bu sahə mübarizə getmirdi. Həmin ölkələrdə ümumiyyətlə media azadlığı Azərbaycandakı kimi deyildi. Bu, Heydər Əliyevin hələ Sovet dövründə media verdiyi bir qiymət idi. O ki, qalır 82-ci ildə Moskva gedərkən, artıq Heydər Əliyev 14 mühüm sahəyə rəhbərin eləməyə başladı. Cavabdə idi. Eyni zamanda nəşri kuma cavabdə idi. Televiziyalara cavabdə idi. Dövlət Komitəsinə, SİTA Telegraf Agentinə cavabdə idi. Və belə bir məqamda Heydər Əliyev artıq medianın gücünü görürdü və gücünü
dövlətin inkişafına yönəltməsində, cəmiyyətin məlumatlaşmasına yönəlirdi. O vaxt Çernə bundan bağlı hadisələr baş verilmişdi. Müəyyən gəmidə, Naximov gəmisində qəzanın baş verməsi. Bunların hamısı cəmiyyətə yedəlik vasitəsilə sızırdı. Və mən onun 87-91-ci illərə qayıtmaq istəmirəm. Çünki o vəzifədən uzaqlaşdırıldıqdan sonra ona müəyyən hücumlar baş verdi. Və bu hücumlara bir mərdanə dözdü, cavablarını verdi. Və Naxçıvana qayıdarkən 91-ci ildə artıq, Naxçıvanda demək olar ki, nəinki Naxçıvanın informasiya blokadasından azad etdi. O vaxta qədər Naxçıvan haqqında yazan yox idi. Azərbaycan barədə yazan yox idi beynəlxalq səviyyəli media vasitələrində. Və Naxçıvan artıq Heydər Əliyevin arxasınca xarici jurnalistlər Naxçıvana gəldilər. O jurnalistləri Naxçıvana dəvət etdi. Və artıq Heydər Əliyev Naxçıvanda xarici jurnalistlərə cavab verərkən Qarabağ məsələsini, Azərbaycan-Ermənistan məsələsini gündəmə gətirdi. Və eyni zamanda Azərbaycanın müstəqil ola bilməsi. Sizin yadınıza gəlirsə, referendumda Naxçıvan iştirak eləmədi, istəyərin qalmasına bağlı. Və eyni zamanda o təklif etdi ki, Azərbaycanda da heç referendum olmasın. Referendum olarsa, SSR-in bərpa hələ mövcud olması məsələsində iştirak etməsinlər. Və bu məsələni qoyub bir nüansa da burada toxunmaq istəyirəm ki, Moskvada o zamanlar Heydər Əliyev işləyər üçün çox sayılı tanınmış insanlar var idi, dövlət xadimlər, kifayət qədər. Siyasi büronun üzvləri var idi, ayrı-ayrı vəzifələrdə çalışan insanlar var idi. Onlardan kimləri biz xatırlayırıq? Az çox biz xatırlayırıq Şevərnadzeni. Şevərnadze qayıdarkən öz ölkəsində müəyyən müddət rəhbərlik etdi. Ancaq onlardan biz Heydər Əliyevini xatırlayırıq. Çünki onun içərisində öz xalqına, ölkəsində sevgi var idi. Deməli, bu da onu göstərir ki, bu dövlət xadimi, siyasi insan nə qədər çox xalqına bağlı olursa, o əbədi yaşayacaqdır. Bu məsələ diqqəti cəlb edir. Bir də ki, Heydər Əliyev kifayət qədər prinsipial, iradəli adam idi. Onu irəli aparan onun prinsipiallığı, iradəsi, xalqa sevgisi idi. Sizin yazıda gəlir, o zamanlar SSR-in hələ mövcud idi. Komünist partiya, SSR-i rəhbərliyinin Azərbaycan münasibəti müsbət deyil idi Qarabağ məsələsində. Bir mənalı, Qarabağ məsələsi, Dağlıq Qarabağ problemi Moskvadan idarə olunaraq yaranmışdı. Və belə bir məqamda Heydər Əliyev yüksək səviyyəli məmurlar arasında demək olar ki, birincilərdən biri idi ki, uzun müddət üzvü olduğu Komünist Partiyasını tərk etdi. Kimlər idi? Yeltsin. Radan rəhbəri olanda bildirdi ki, artıq bu Rada müxtəlif fraksiyalar birləşdirməlidir, o ola bilməz. Və eyni zamanda Şevərnadzenin vəziyyəti artıq onun Avstriyada çıxışından sonra Mərkəzi Komitənin reviziya komissiyası, təftiş komissiyası araşdırma aparırdı. Onu cəzalandıracaqdı və Heydər Əliyev bilərəkdən Moskvanın Azərbaycana, öz xalqına, respublikasına mövqeyini nəzərə alaraq Komünist Partiyasına istifa vermişdi. Bu da böyük şəxsiyyətdən gözlənilən bir addım idi və ikinci dəfə xalqımızın iradəsi ilə hakimiyyətə gəldikdən sonra media işləmə, medianın dövlətin Azərbaycan müstəqilliyinin möhkəmləməsində, dövlətin möhkəmləməsində məhz medianın iştirakının tətbiq olunması o böyük insanın adı ilə bağlıdır. Siz də iştirak edirsiniz bütün görüşlərdə, sizə xarici görüşlər olsun, regionlara səfər olsun, mütəmadi olaraq jurnalistləri dəvət edirdi. Jurnalistlər bu hadisələrin həm iştirakçısıydı və jurnalistlər, jurnalistika baş verən olayları cəmiyyətə çatdırırdı. İstər o dövlət çevrilişlərində, o cəhdlərdə, bütün onun Gəncə səfəri, hamısı jurnalistlər tərəfindən müşahidə olunur və o Heydər Əliyev istər hakimiyyətin birinci dövründə, istər Moskvada işləyərkən, istər Naxçıvanda olarkən və Azərbaycan ikinci dəvə hakimiyyətə qayıdarkən bütün məqamlarda jurnalistikanın rolunu yüksək qiymətləndirir. Mənə nə maraqlıdır? Cenzuran ləğvi məhz bizim mətbuatımızın inkişafı üçün atılan ən önəmli addımlardan biridir ki, onu ulu öndərimiz atdı. Və əslində qalsa həmin dövrün
reallığına, həmin dövrün vəziyyətinə baxanda görürsən ki, bəlkə də bu çox riskli addımıydı. Çox riskli addımıydı. Amma digər tərəfdən nə dərəcədə mətbuatı, vəziyyəti, şəraiti, insanları analiz edib bilməlisən və tanımalısan ki, belə bir riskli addımı atasan. Əlbəttə. Və senzuranı götürəsən, amma eyni zamanda şəraiti elə düzüb yaradasan ki, mətbuat konkret olaraq lazımı olan istiqamətdə işləməyə başlasın. Dövlətçi olsun, əlbəttə. Bizim üçün vaid şərt dövlətçilikdir. Hər bir ölkədə dövlətçilik var. Məsələn, Amerika Birləşmiş Ştatlarında Amerika marağıdır. Bir mənalı qayda dövlətçilikdir. Avropa media vasitələrində baxırsınız, Avropa marağı var, Avropa dəyərləri var. Və bizdə niyə bu dəyərlər olmasın? Uzun müddət belə bir müzakirə gedirdi. Ki, bizim mətbuatımız necə olmalı? Bizim mətbuatımız əlbəttə Azərbaycan maraqlarına sadiq olmalıdır. Söhbət ona gedir və ona biz necə gəlib çata bildik? Bu senzur Azərbaycanda iş qazet Azərbaycan dilli. 1832-ci ildə tipiz əxbar idi. Biz də o Azərbaycan iki yerə böldükdən sonra çar əmirlərinin, fərmanlarının verdiyi bir sənəd idi ki, yerdəki sabad olan insanlar agah olsunlar. Sonra 45-ci ildə bir qazet çıxdı, Qafqazın o tayının qazeti. Sonra Bakın Sklistok 63-cü illərə çıxmağa başladı və bizim ilk milli mətbuatımız əkinçidən başlayır. 75-ci ildə. O dövrdən tutmuş ta 2 illik müddəti çıxmaqla, Azərbaycan Xalq Cümhuriyyəti müddətini çıxmaqla, ta 1998-ci ilə qədər Azərbaycan mətbuatı senzur buxovunda qalıb, senzur altında qalıb. Bir mənalı qaydada. O ki, qalır, hətta əkinci də senzorlar tərəfindən yanlış informasiyalar ötürməklə bağlandı. Bundan sonra bizim siz təsəvvür edin ki, 19-cu əsrin son 10 illiyində Azərbaycan dil qazetimiz yox idi. İlk dəfə 1903-cü ildə Şərq Rus çıxdı, 92-ci ildən Kəşkül bağlandıqdan sonra siz neçə ildir? Bir xalqın dilində qazet yoxdur. Ermənilərin dilində 15 qazet var idi, Gürcülərdə daha çox idi. Nəyə görə Azərbaycan dilində qəzet olmasın? Çar hökuməti qoymurdu ki, Azərbaycan daha da düşünsün, keçəliyi mətbuat vasitəsilə öyrənsin. Və belə bir məqamda hətta biz Azərbaycan müstəqilini əldə etməsi dövrünə gələk. Bəli, Azərbaycanda senzura vardı. 1966-cı ildə SSR Nazirlər Kabinetinin yanında baş idarə vardı. Güya ki, dövlət sirrini qoruyurdu, senzura idi. Artıq 92-ci ildə, sizin yadındasa, Yaqub Məmmədov prezident səlahiyyətlərini yerinə yetirəndə bir sərəncam imzaladı. Bu sərəncamda hərbi sirlərin yayılmasından bağlı məsələlər qoyulmuşdu. Və bir il sonra, Elçibəyin hakimiyyət dövründə, fövqəladə hallar zamanı xəbərlərin yayılmaması və artıq tam olaraq bu senzura idi. Belə bir müddətdə, Azərbaycan mətbuatı 3 senzura altında idi. Federativ hakimiyyətə gələrkən media ilə işlədi və bütün tədbirlərində iştirak etdi. O zaman sizin yadınızdasa da Azərbaycan qəzetləri, jurnalları bəzi məqamlarda ağ çıxırdı səhifələri. Bəzi elə olurdu ki, qəzet çıxmırdı, bəzi hansısa bir etiraz olaraq şəkili oraya yerləşdirirdilər. Artıq 98-ci ildə belə bir düşünün ki, torpaqların 20% işğal olunub. Ölkədə hələ çox sayılı problemlər var. Belə bir məqamda SSR məkanında ilk dəfə olaraq böyük bir siyasi iradiyə malik olasan və ölkəndə mətbuat üzərində, yəni kütləvi informasiya vasitə üzərində senzuranı götürəsən. Və haqlı olaraq bu addım atılmışdı. Çox böyük risk tələb edən addım idi. Ancaq çox böyük siyasi iradiyə söhkənmiş bir addım idi. Belə bir məqamda, əlbəttə, senzura ləğv olunandan sonra artıq Heydər Əliyevin göstərişi ilə Azərbaycanda kütləvi informasiya vasitələri haqqında qanun təkmilləşdi. Biz beynəlxalq standartlara uyğun olaraq qanunlar hazırlamağa başladı 99-cu ildə başlayaraq. Artıq bir il sonra, 2000-ci ildə, Mətbuat və İnformasiya Naziri ləğv olundu. Artıq mətbuat, yəni ki, azadlaşdı. Kütləvi informasiya vasitəsi tamamilə azadlığa qovuşdu. Və belə bir məqamda bir neçə ildən sonra Milli Televiziya Şurası, Mətbuat Şurası, artıq mətbuatın özünü tənzimləməsi mexanizmi meydana gəldi, möhkəmləndi və bu onu göstərdi ki, atılmış addım
kifayət qədər uğurlu addımdır. Azərbaycan mətbuatının inkişafını özündə ehtiva edən, Azərbaycan mətbuat inkişafına kömək edən bir addım oldu. Mən danışır sizinlə baxıram və məndə belə təəssürat yanır ki, Heydər Əliyev hətta həmin dövrlərdə belə senzuran ləğvindən sonra mətbuatın hansı formada inkişaf edəcəyini görürdü. Məndə belə təəssürat yanır ki, Heydər Əliyev hətta çox gözəl bilirdi ki, telekanallar reytinglə işləyəcək, qəzetlərdə hansı hansılar özü görüşdə deyirdi. Ümumiyyətlə, siz bilirsiniz, Heydər Əliyev doğrudan da çox güclü şəxsiyyət idi. Mən bu fikri bir dəfə söyləmişəm. İndi də sizdə də burada söyləmək istəyirəm. Bunu bir qiyas siyasi müstəvi çox geniş idi. Mən o vaxt Moskvada oxuyurdum, tələbə idim. O vaxt Andropov rəhmətə getdi. Sonra müəyyən dəyişikliklər və bizim dekanımız var idi, Zasurski. O Amerikaya da gedib mühazirə oxuyub gəlirdi. Bir dəfə qaydanda New York Times qəzeti gətirmişdi, 360 səhifədir. Oradakı məqalələri xəttləmişdi və bizə oxuyurdu. Deyirdi ki, Rusya SSR-də kimlər rəhbər ola bilər? Andropovdan sonra və Qarbaşova qədər, bax bu məqamda, orada Heydər Əliyevin adı siyahıda üçüncü çəkilirdi. Siz görün ki, bunun maştab nə qədər böyükdür və Rus olmayasan və başqa bir xalqın nümayəndə olasan. Ancaq ki, böyük bir ölkədə bu qədər seviləsən. Hətta çox maraqlıdır. Mən bir kitab hazırlamışam, kitab ışığınızı görür, mən sizə bağışlayacağım o kitabı. Və kitabda mən Rus jurnalistlərin xatirələrini də göstərmişəm. Və Heydər Əliyev digər rəhbərlərə nisbətən jurnalistlərlə daha səmim oldu həmişə və qeyri-rəsmi söhbət edib. Var bizdən, hətta alça məsələsi var. Yadımdadır. Kəkotu məsələsi var. Gör, nə qədər səmimi, nə qədər jurnalistlərə yaxın olub və rəsimlikdən həmişə qaçıb. Və Rusiyada Rusiya jurnalistləri tərəfindən kifayət qədər böyür edildi. Və Ruslar, Rus jurnalistləri deyirlər ki, SSR-də ilk dəfə xalq içərisində gedən Heydər Əliyev oldu. Harasa gedirsə görüşə, maşını saxlayırdı, insanlarla görüşürdü və insanların da çox böyük sevgisi var idi. Bu eyni zamanda Heydər Əliyevin çox sahəli biliyə malik olmasından da bağlıdır. Mədəniyyət naziri o zaman yazır ki, biz Heydər Əliyevlə görüşəndə biz bilmirdik ki, nə deyə, bizə nə suallar verəcək. Ancaq o mədəniyyətdən, SSR mədəniyyətindən elə şeylər danışdı ki, biz baxdı ki, biz bunları etməmişik. Biz bunları etməliyik. İstər təhsillə bağlı, istər BAM-la bağlı problemlər. BAM-da ki, çox ciddi problemlər yaranmışdı. O vaxt mən Azərbaycanda işləyirdim, hamı BAM-la bağlı yazı yazmadı. Belə bir rubrika var idi. BAM-da nələr baş verir. Və belə bir çətin məqamda SSR rəhbərliyi bu məsələni Heydər Əliyevə tapşırdı. Belə, amma qısa da olsaydı mən bir sualın cavabını almaq istəyirəm. Heydər Əliyevin mətbuat üçün elədiyi bu işlərin bəhrəsini biz indi görürük. Bəli, biz... Siz onu necə qiymətləndirsiniz? Təşəkkür edirəm. Biz 44 günlük müharibədə zəfər çaldıq. Və mən bilirəm ki, bu zəfərin, bugünkü günümüzün bütün özülü Heydər Əliyevin dövründə quruldu. Güclü dövlət yaratdı, iqtisadi islahatı həyata keçirdi, sənayədə, kənd təsərrüfatında özəlləşmə islahatı həyata keçirdi və Azərbaycan ordusu yaratdı, ayrı-ayrı qrupları birləşdirdi. Azərbaycan ordusu yaratdı və eyni zamanda Heydər Əliyev hara gedirdisə, hansı ölkədə jurnalistlərlə görüşürdüsə, onun cibində bir karandaş ola bilərdi, yanında bir xəritə. O xəritə asılardı, xəritədə Dağlıq Qarabağın Azərbaycanın daxilində olduğunu göstərərdi. Deməli, bu bizim düzgün qorumuş siyasət bugün onun varisi Ali Başkomandan İlham Əliyev tərəfindən həyata keçirildi və biz dünyanın xoşbəxt bir xalqına çevrildik və biz Azərbaycanda, biz bu regionda yeni bir dönəmin əsasını qoyduq. Azərbaycan bir regionda həmişə güclü bir dövlət olaraq qalacaqdır və bütün layihələr Azərbaycanın iştirakı ilə, onun rəhbəri ilə həyata keçiriləcəkdir. Mən minnətdaram sizə. Uğurlar, çox sağ olun. Təşəkkür edirəm. Bax belə, mətbuatla bağlı olan bir sıra məqamlara toxunduq və bugün mütləq bu məqama toxunmalıydıq. Çünki həqiqətən də Ulu Öndərin bizim üçün yaratdığı şərait
bugün bizə belə normal işləməyə və təbii ki informasiya sahəsində əlimizdən gəlir etməyə şərait, imkan yaradır. Salamat qalın, əsas odur.